mənzilində oğrunun olmasını bilən paytaxt sakini hansı vasitəyə əl atdı? İş başında yaxalanan qonşusunun üzərindən nə tapıldı? Polisdən unikal əməliyyat. Qanunsuz dövriyyədən çıxarılan minlərlə narko həbin sahibi olan qadın kimdir? İrandan Azərbaycana gələn ağ ölümün qara məqamları isti izlərdə. Salam, hər vaxtınız xeyir. İsti izlər həftənin hadisələrlə yenidən qarşınızdadır. Hadisələrin təqdimatından sonra, yəni buraxılışımızın sonunda axtarış masası adlı rubrikamıza təqdim olunacaq. Hər hansı sənəd və əşya itirib tapanlar daha da diqqətli olsunlar ki, itirdiklərini əldə edə bilsinlər. Buna görə fəaliyyətdə olan qaynar xəttimizdə əlaqə saxlaya bilərsiniz. Tovuzda yardıma çağırılan təcili tibbi yardım personalı hücuma məruz qalıb. Tibb işçilərin çağırışa gecikdiyinə əsas gətirərək onlarla yanaşı avtomobillərinə də ciddi xəsarət yetirilib. Tovuz rayonunda çağırışa gedən təcili tibbi yardım maşınına hücum olub. Hadisə ötən gecə rayonun İbrahimacılı kəndində baş verib. Təcili yardımın briqadası çağırış yerinə çatana qədər yardım istəyən kənd sakini Mikail Kazımov ürək tutmasından dünyasını dəyişib. Mərhumun yaxınları tibb işçilərinin çağırışa yubandıqlarına görə irad bildirərək, xidmətdə olan həkim Eldar Abdiyev və tibb bacısı Cəmalə Qurbanovaya xəsarət yetiriliblər. Hissləri soyumayan kənd sakinləri təcili tibbi yardım maşınının şüşələrini də sındırıb. 22-23-də buradan çıxdıq, 22-33-də orada olduq. Biz çatanda xəstə artıq vəfat etmiş. Xəstələrin vəfat etdiyini bunlar bilən kimi başladılar bizi təhqir eləməyə, söyməyə, ağır xəsarətlər yetirməyə, tibb bacısını vurmağa, məni vurmağa və s. və s. Çıxmaq istədik, maşının qabağına daşlar düzmüşdülər. Polis bölməsinə zəng eləməyə biz imkan vermişdilər. O dəqiqə maşının aynası, güzcüsü, nəyi? Və o gözü vuranda az qaldı, dedik, qırılacağız gözümüzə girir. Nəhayət, çox çətinliklə polis bölməsinə məlumat verdik, ondan sonra çətinliklə çıxdıq gəldi. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılır. Mənzildə pulun olduğunu bilərək onu qarət etmə fikrinə düşdülər və ediblər də. Xəzər və Xətai rayonlarında isə kanalizasiya quyuları və avtomobilləri qarət edənlər saxlanılıb. Bu oğurluqların təfərrüatları isə qarşıdakı sürətlərdir. Binəqədi rayon polis idarəsi 7-ci polis bölməsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində cari ilin yanvarında Şamil Şirinovun evindən 70 min ABŞ dolları oğurlamaqda şübhəli bilinən Ağdam rayon sakinləri Elgin Yusifov, Eyşad Namazov və Kəlbəcər rayon sakini Royal Sabirli saxlanılıb. Araşdırma zamanı məlum olub ki, zərər çəkənin mənzilində küllü miqdarda pul olması barədə dəstə üzvü Elgin Yusifovun əvvəlcədən məlumatı olub. Onun təklifi əsasında dəstənin digər üzvü Royal Sabirli mənzilə daxil olaraq orada olan pulu oğurlayıb. Hadisədən sonra dəstə üzvləri əldə etdikləri pulu aralarında bölüblər. Saxlanılan şəxslər ifadələrində törətdikləri hadisəni etiraf ediblər. Bu yoldaşımız hansı ki pulları oğurlayıb gətirib, o pulları oğurlayıb gətirəndən sonra məndən əlaqə saxladı. Dedi ki, bəs gəl görüşək. Mən dirə çıxdım, getdim ilə ondan görüşdük. 10 min dollar verdi mənə, 10 min dollar verdi, heç nə, ondan sonra dedi ki, mən çıxıb gedirəm. Bilmişəm ki, pul var, gedib götürmüşəm, evə girib. Özüm tək olmuşam, qapından girib götür, girmişəm, çıxmışam. Elgün deyib ki, yəni pul var orada, onu evə gedib götürmüşəm. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb, zəruri əməliyyat tədbirləri və istintaq hərəkətləri davam etdirilir. Azərbaycan Dövlət Avtomobil Yolları Agentliyindən Xəzər rayon polis idarəsinə aeroport buzovunu istiqamətində yol kənarında 102 ədəd kanalizasiya quyusu qapaqlarının oğurlanması barədə şikayət ərizəsi daxil olub. Xəzər rayon polis idarəsi 2-ci polis şöbəsi əməkdaşları tərəfindən isti izlərlə həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində həmin cinayəti törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Keçirilmiş isti izlər və əməliyyat axtarış tədbirləri nəticəsində Cabarov Cavidan İxtiyaroğlu saxlanılaraq polis şöbəsinə gətirilmişdir. Polis şöbəsində o etdiyi əməli etiraf etmiş. Saxlanılan şəxs ifadəsində həmin qapaqları metal qəbulu məntəqələrində satdığını bildirib. Polis şöbəsinə onun üzərində hal şahidlərinin iştirakı ilə şəxsi axtarış aparılan zaman narkotik maddə olan 0,1254 qram heroin də aşırı olunaraq götürülüb. Qram olub da 25. Gündə 5 dənə, 6 dənə, 4 dənə, 8 dənə. Birini 3 manatdan vermişəm dəmir yolan yerə. Hə də hər ağacını sulayan vaxtda götürüb qoyurdum maşına. Apardım, verdim.
dəmir yığılan yer. Hardasa 100-ə yaxındır. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb, istintaq hərəkətləri davam etdirilir. Xətai rayon Məhəmməd Hadi küçəsi 63 ünvanında yaşayan paytaxt sakini Hikmət Nəsirov mayın 29-da 36-cı polis bölməsinə müraciət edərək avtomobilinin yan güzgülərinin oğurlandığını bildirib. Elə həmin gün polis bölməsinə eyni məzmunlu şikayət ərizəsi ilə Xətai rayonunda yaşayan daha bir neçə avtomobil sahibi müraciət edib. Xətai rayon polis idarəsi 36-cı polis bölməsi və Əlahiddə Çevik polis alayı əməkdaşları tərəfindən həyata keçirilən, əməliyyat nəticəsində qeyd edilən oğurluqları törədməkdə şübhəli bilinən Bakı şəhər sakini Alek Larkov saxlanılıb. Saxlanılan şəxs Xətai rayonunda bir gecədə 24 nəqliyyat vasitəsinin yan güzgülərini oğurladığını və satdığını etiraf edib. Maşınların bir-bir şüşələrini çıxardı, elə bir ki, o çıxarırdı, mən böyrdə durmuşdum, kimi gəlib, kimi gedin, yəni müşahidə edirdim. Və ondan sonra da o bir-bir maşınlar çıxardandan, yəni maşının da əksəriyyəti Mercedes markalı maşınlar olub, 190 olub, yəni bir-iki dənəsi Prado olub, 24 maşın olubdur yəni. Qeyd edək ki, faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir. Astara polisi bu dəfə də uğurlu bir əməliyyata imza atıb. 10 minə qədər narkotik təkirli həblər müsadirə olunub. Dövriyədən çıxarılan bu qasaq malının sahibi isə Astara sakini olan bir qadındır. Astarada rayon polis şöbəsi əməkdaşların keçirdikləri əməliyyat axtarış tədbirləri ilə güclü təsir edən tramadol tərkibi dərman preparatlarının satışı ilə məşğul olan şəxs saxlanılıb. Keçirilən əməliyyat axtarış tədbirləri ilə müvafiq qanunla təsdiq edilmiş güclü təsir edən maddələrin və onların küllü miqdarının siyahısına daxil olan tramadol adlı dərman preparatlarının satışı ilə məşğul olan Astara şəhər sakini Rəna Həsənova saxlanılıb. Davam edən əməliyyat tədbirləri zamanı Astara rayon ərazisində ayrı-ayrı şəxslərə dərman preparatlarının satışı ilə məşğul olan Rəna Həsənovanın yaşadığı evə baxış keçirilərkən 160 ədəd güclü təsir edən tramadol tərkibli dərman preparatı aşkar edilərək götürülüb. Saxlanılan şəxsin həyətindəki yarımçıq tikiliyə baxış zamanı isə daha 9098 ədəd psixotrop həb olan tramadol müəyyən edilərək götürülüb. Astara şəhər sakini Həsənova Rəna Xəlil qızı qanunsuz olaraq güclü təsir göstərən preparatdan satış ilə məşğul olduğuna görə Astara əməkdaşları tərəfindən saxlanılmış. O, 2018-ci iyun ayında ayrı-ayrı vaxtlarda ayrı-ayrı şəxslərə həmin dərman preparatları satdığına görə onun yaşadığı fərdi yaşayış evində axtarış aparmış, axtarış zamanı onun evindən 160 ədən güclü təsir tramadol preparatları götürmüşdür. Bundan başqa o, İran İnsan Respublikasının qaçaqmalçılıq yolu ilə 9098 ədəd narkotik tərkibli tramadol və qeyri tabletləri əldə etməklə Astara şəhərində satışını təşkil etmişdir. Rəna Həsənova barəsində Astara rayon məhkəməsinin qərarı ilə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Sabunçu rayon polis idarəsi 14-cü polis bölməsi əməkdaşlarının həyata keçirdikləri digər bir əməliyyat zamanı isə paytaxt sakini Emil Qələndərov saxlanılıb. Onun Maştağı qəsəbəsində yerləşən bağ evinin həyətindəki istixanaya hal şahidlərinin iştirakı ilə baxış keçirilən zaman kultivasiya yolu ilə yetişdirilən 539 ədəd çətənək olu və hazır qablaşdırılmış formada satış üçün nəzərdə tutulan 4 kilogram 670 qram marixuana aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində narkotik tərkibli bitkiləri satmaq məqsədi ilə əkdiyini bildirib. Toxum gətirmişlər Ukraynadan mənə. Moskva tanış olmuşdum. Biraz sıxıntım var idi, 1-2 il bundan qabaq gəlmişdi. Bu illərim əkdim. Gidim sataram, o da heç qismət olmadı. Əkmişdim, qulluq elədim. Sonra polis əməkdaşları gəldi. Faktla bağlı 14-cü polis bölməsində toplanan material araşdırılması üçün Sabunçu rayon polis idarəsinə göndərilib. Sabunçu rayon polis idarəsi 42-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat tədbiri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsi, satışı və kultivasiyası ilə məşğul olan şəxs saxlanılıb. Polis bölməsinə daxil olmuş məlumat əsasında keçirilən əməliyyat nəticəsində paytaxt sakini əvvəllər məhkum olmuş Seyfulla Bədəlov saxlanılıb. Onun Nardaran qəsəbəsində yerləşən evinin həyətinə hal şahidlərinin iştirakı ilə baxış keçirilən zaman kultivasiya yolu ilə yetişdirilən 171 ədəd çətənək olu və ümumi çəkisi 6 kilogram 245 qram marixuana aşkar olunaraq götürülüb.
Saxlanılan şəxs ifadəsində narkotik tərkibli bitkini özü əkdiyini və həmin çətənə yarpaqlarını yığaraq qurutduğunu bildirib. Faktla bağlı 42-ci polis bölməsində toplanan material araşdırılması üçün Sabunçu rayon polis idarəsinə göndərilib. Qax rayon polis şöbəsində əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbiri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsi, satışı və kultivasiyası ilə məşğul olan şəxs saxlanılıb. Daxil olmuş məlumat əsasında Qax rayon sakini Ümidvar Yusifov saxlanılıb. O, yaşadığı Tasmalı kəndində özünə məxsus bağ sahəsində əkdiyi çətənə kollarına qulluq edərkən elə iş başında yaxalanıb. Polis əməkdaşlarının həmin əraziyə baxış keçirdikləri zaman oradan 310 ədəd çətənə bitkisi aşırı olunaraq götürülüb. Saxlanılan şəxs ilkin ifadəsində narkotik vasitəni satmaq məqsədi ilə əkdiyini bildirib. Qax rayon Tasmalı kənd sakini Yusif Ümidvar Yusifovlu tərkibində narkotik maddələr olan çətənə kollarını özünə məxsus bağ sahəsində əkmiş. 05 iyun 2018-ci tarixdə Qax rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbirləri zamanı Ümidvar Yusifov həmin çətənə bitkilərinə qulluq edərkən həmin ərazidə saxlanılmışdır. Faktla bağlı Qax rayon polis şöbəsində qrupunda Cinayət Məcəlləsinin 237.2.3-cü maddəsində cinayət işi başlanılmış, hazırda ibtidai davam etdirilir. Mən də heç də toxuma ora çəkdim. Aradan ay yarım, iki ay kimi keçdi. Gedib baxdım, fındığa gübrə aparmışdım. Gübrə aparanda ona da vermişəm. Mən bu sizi gizlətməyin adı yoxdur. Vermişəm, gübrə vermişəm. Faktla bağlı Qax rayon polis şöbəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb, istintaq hərəkətləri davam etdirilir. Yardımlı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri növbəti uğurlu əməliyyat tədbiri nəticəsində 11 kiloqramdan artıq narkotik vasitələr və psixotrop maddələr aşkar edilərək qanunsuz dövriyyədən çıxarılıb. İyun 2-sində Yardımlı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Yardımlı Masallı yolunun 39-cu kilometrliyində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Lənkəran şəhər sakini Qadir Əliyev və Masallı şəhər sakini Kənan Nuroğlu saxlanılıb. Onlardan aşkar edilmiş çantadan ümumilikdə 11 kiloqramdan artıq müxtəlif növ narkotik vasitələr, psixotrop maddələr və dərman preparatları götürülüb. Onlardan 4064,2 qram çəkidə külli miqdarda narkotik vasitə olan heroin, 6023,3 qram çəkidə külli miqdarda narkotik vasitə olan triyak, 943,7 qram çəkidə külli miqdarda narkotik vasitə olan həşiş qətranı, 76,25 qram çəkidə külli miqdarda psixotrop maddə olan amfetaminlər qrupuna daxil olan metafetamin və 1040 ədəd müxtəlif dərman preparatları aşkar edilərək götürülmüşdür. Faktla bağlı Yardımlı rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırma aparılır. Hər iki şəxs barəsində Yardımlı rayon məhkəməsinin qərarı ilə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Paytaxt sakini evində oğrun olmasını duyaraq, küçədə xidmətdə olan polis əməkdaşına yaxınlaşaraq yardım istəyib. Onun bu addımı həqiqətən də işinə yarayıb. Vaxt itirmədən hərəkətə keçən polis oğrunu iş başında yaxalayıb. İyunun 2-sində gecə saatlarında paytaxt sakini Asif Nuruşov, Koroğlu Rəhimov küçəsində xidmət aparan Nərimanov rayon mühafizə idarəsi əməkdaşlarının yaxınlaşaraq evinə naməlum şəxsin oğurluq məqsədi ilə daxil olduğunu bildirib və polislərdən kömək istəyib. Dərhal tutucu qrupa əməkdaşları adekvat reaksiya verərək həmin mənzilə yaxınlaşmış və mənzildən oğurluq edən şübhəli şəxsi elə cinayət başında yaxalayaraq 18-ci polis şöbəsinə təhvil vermişlər. 18-ci polis şöbəsinə araşdırma zamanı məlum olmuşdur ki, oğurluq edən şəxs Mahmudov sahib Seyfəddin oğludur. Həmin şəxsin üzərində baxış keçirən zaman oğurlanmış 1300 manat pul aşkar edilmişdir. Saxlanılan şəxs ifadəsində zərər çəkənin qonşusu olduğunu və oğurluq məqsədi ilə mənzilə daxil olduğunu etiraf edir. Qeyd edilən faktla bağlı başlanan araşdırmalar və müvafiq istintaq tədbirləri davam etdirilir. Nərimanov rayon polis idarəsi 18-ci polis şöbəsi əməkdaşları tərəfindən paytaxt ərazisində insanların sıx olduğu ticarət mərkəzlərində oğurluqla məşğul olan şəxs saxlanılıb. Həyata keçirilən əməliyyat nəticəsində paytaxt sakini əvvəllər məhkum olunmuş Orxan Gözəlli saxlanılıb. Araşdırma zamanı onun Nərimanov rayonunda yerləşən Gəncliyi Mol Ticarət Mərkəzindən ayrı-ayrı şəxslərə məxsus 5 ədəd mobil telefon oğurladığı məlum olub. Belə ki, Orxan Gözəlli həmin obyektdə insanlar yemək yiyən zaman stolların üstündə olan və nəzarətsiz qalan mobil telefonları oğurlayıb. İstintaq zamanı saxlanılan şəxsin əldə etdiyi mobil telefonları satdığı məlum olub. Gəncliyi Molda 3-cü mərtəbəyə qalxırdım, gördüm üstündə telefon var. Yəni başda qarşıda götürdüm, çıxıb gəldim. Neftçilərdə
ələ satırdım, yəni belə içində 60-70 manat. 5 dənə telefon olub, yəni götürmüşəm, satmışam. Qeyd edək ki, saxlanılan şəxsin ticarət mərkəzində etdiyi oğurluqlar obyektin təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Göstərilən faktlarla bağlı başlanan araşdırmalar və müvafiq əməliyyat istintaq tədbirləri davam etdirilir. Saxlanılan şəxsin digər cinayətlərdə iştirakı da istisna olunmur. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə və ya Nərimanov rayon polis idarəsi 18-ci polis bölməsinə müraciət edə bilərlər. Paytaxt sakini olan bir nəfər şəxs Xətai rayon polis idarəsinə müraciət edərək rayon ərazisində yerləşən fərdi yaşayış evindən içərisində 30 min ABŞ dolları və 100 min manat dəyərində qızıl zinət əşyaları olan seyfin oğurlandığını bildirib. Xətai rayon polis idarəsi və 37-ci polis şöbəsi əməkdaşları tərəfindən peşəkarlıqla həyata keçirilən əməliyyat tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə təqsirli bilinən Bakı şəhər sakini İmamverdi Həsənov, Sahib Həsənbəyli, həmçinin əvvəllər məhkum olunmuşlar Elnur Aslanov və Aslan Qasımov saxlanılaraq istintaqa təhvil veriliblər. Araşdırma zamanı məlum olunub ki, dəstə üzvü Sahib Həsənbəyli zərərçəkənin mənzilində küllü miqdarda pul olması barədə əvvəlcə İmamverdi Həsənova məlumat verib. O isə öz növbəsində digər dəstə üzvləri Elnur Aslanov və Asim Qasımovla birlikdə qeyd edilən evdən oğurluq etmə qərarına gəliblər. Seyfi ələ keçirdikdən sonra dəstə üzvləri Sahib Həsənbəylinin Abşeron rayonunda yerləşən bağ evinə yollanıblar. Orada seyf kəsilərək açılıb və əldə edilən pul saxlanılan şəxslərin arasında bölünüb. Seyfdə olan qızıl zinət əşyaları Sahib Həsənbəyli və İmamverdi Həsənov tərəfindən satılandan sonra həmin pullar da yenidən dəstə üzvləri arasında bölüşdürülüb. İmamverdi Aslana da ev yeri, yəni belə-belə bir haqqı hesab var. Aslan da mənə götürüb gedmişik, girib seyfi yatırıb apalıb, xırdalanda açmışıq, sahibin yanında. Orada pul çıxıb bölmüşük, üstündə 2-3 gün sonra qızılların pulunu gətiriblər, onu veriblər. Getdiyi 300 min pul çıxmadı, 27 min pul çıxdı. 27 minində ki, 4 nəfərə bölündü. Qeyd edilən faktla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Suraxanı rayon Hövsan qəsəbəsində taksi sürücüsünə qarşı quldurluq edən şəxslər saxlanılıb. Bakı şəhər sakini Teymur Müseyibli polisə məlumat verərək bildirib ki, mayın 14-də idarə etdiyi avtomobillə Hövsan qəsəbəsinə apardığı 2 nəfər müştəri ona qarşı zor tətbiq edərək 150 manat pulunu və 1 ədəd mobil telefonunu əlindən alıblar. Suraxanı rayon polis idarəsi cinayət axtarış şöbəsi və 30-cu polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətmədə şübhəli bilinən paytaxt sakinləri əvvəllər məhkum olunmuş Akif Cavadov və Vasif Rızayev saxlanılıb. Onlar ifadələrində törətdikləri əməli etiraf ediblər. Demişəm, telefonu ver. Pulum var, demişəm, mapşı üstündə. Deyib ki, yox. Demişəm, telefonu ver. Demişəm, nömrəmi çıxar, şəkillərimi də poz. Ailə şəkillərin zadın varsa poz üçün, ha? Telefonu ver mənə. Qəbsanda tərəfə çatdıq, girdik dalana, dedi ki, şoför ki, maşını söndür, motoru söndür. Oğlan qayıtdı ki, heç niyə söndürsən, söndür də. Ama bu söndürür maşını. Qayıtdı ona ki, bizi düz başa düşkünə, bizə pul lazımdır, Akifdə ona. Oğlan da qayıtdı ona ki, biz, valla pulum yoxdur mənimdə. Dedi ona ki, bir telefon ver mənə, baxın telefon var. Telefon çıxartdı, dedi ona ver mənə telefon qoy. Oturdu arxada, elə qabaqdan telefon oturdu onun arxaya. Araşdırma zamanı məlum olub ki, saxlanılan şəxslər quldurluq yolu ilə əldə etdikləri mobil telefonu Hövsan qəsəbəsində Mirzə adlı şəxsə narkotik maddə olan heroin müqabilində satıblar. Polis əməkdaşları tərəfindən keçirilən növbəti əməliyyat zamanı Hövsan qəsəbə sakini Mirzə Mirzəyev də saxlanılıb. Onun yaşadığı evə baxış zamanı əlavə olaraq satış üçün nəzərdə tutulan 170 qram heroin və 25 qram metamfetamin aşkar olunaraq götürülüb. iPhone gətirilər, verdilər mənə 3 dənə çətə. Məni qəbul elədim. O şey, baxıb gördüm, onun şeyi var, kodu var. Sonra açıldı ki, verdim, getdilər kodu sındırma, kod doldu 25 manat. Dedim də yox, sizə heç nə düşmür. Faktla bağlı Suraxanı rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, hər 3 şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Mayın 15-də metronun 20 yanvar stansiyasının yaxınlığında Asif Məhərrəmov küçəsində İsmayılova günü ilə məxsus əl çantası unudulub. Təhlükəsizlik kameralarındakı qeydlərdən də göründüyü kimi
Çantanı yaxınlıqdakı avtomobilin sürücüsü götürür. Çantada müxtəlif sənədlərlə birlikdə torpaq sahəsinin şəhadətnaməsi də var. Bu vacib olduğu üçün xahiş olunur ki, anonim yolla da olsa sənədlər qaytarılsın. İyunun 8-də Nəsimi rayon hərbi komissarlığının yanında mənzil açarları tapılıb. Süleymanova Gültac Telman qızına məxsus şəxsiyyət vəsiqəsi itib. Heydərov Vidadiyə məxsus şəxsiyyət vəsiqəsi, sürücülük vəsiqəsi və avtomobilin texniki pasportu Xaçmaz rayonu ərazisində itib. Musayeva Yuliyaya məxsus müxtəlif kartlar olan pul qabı tapılıb. Mirzəxanov Azərin adına olan bank kartı tapılıb. Mehdiyev Nizami Mikayloğluna məxsus müxtəlif bank kartları və vəsiqə tapılıb. Səfərli Murad Rəhmanoğluna məxsus məcburi köçkün vəsiqəsi və hərbi bilet tapılıb. Məmmədli Elçin Əvəzoğluna məxsus ümumvətəndaş pasportu itib. Sadıqov Zaur İbrahimoğluna məxsus sürücülük vəsiqəsi itib. Quliyev Omara aid maaş kartı tapılıb. Baş verənlərdən xəbər verdik. İzimizlə gəlin ki, hər şeydən isti-isti xəbər tutasınız. Efirdə isti izləridir. Salamat qalın.